əlləntervyuda son illər ölkədə yaradılmış yeni enerji güclərindən yeni tikilmiş və əsaslı şəkildə təmir olunmuş elektrik stansiyalarından ölkədə müasir tələblərə uyğun yenidən qurulan enerji təchizatı infrastrukturundan danışacağıq. Buna misal kimi 220 kilovoltluq hövsan, 110 kilovoltluq maşdağa və qarasu yarımstansiyalarının istismara verilməsini göstərə bilərik. Müzakirələrimizə Azərenerjinin İctimaiyyətlə Əlaqələr şöbəsinin rəisi Teymur Abdullayevlə davam etdiririk. Hoş gəlmisiniz Teymur müəllim. Teymur müəllim, yarımstansiyaların və stansiyaların yenidən qurulması və yarımstansiyaların yeni yarımstansiyaların tikilməsi hansı zərurətdən irəli gəldi? Çox sağ olun. İlk növbədə onu qeyd etmək istəyirəm ki, yarım stansiyaların yenidən qurulması və e, yeni tikilməsinin e, bir neçə səbəbləri vardır. Deyək ki, e, istismar müddətini bitirməsi, bundan əlavə artan tələbat e, yarım stansiyaların əsas etibarı ilə yenidən qurulmasını e, şərtləndirir. Eyni zamanda yeni yarım stansiyaların tikilməsində. Deyək ki, e, bundan əlavə qəzaların baş verməsi, qəza rejimində yükün bir yarım stansiyan üzərindən digər yarım stansiyanın üzərinə keçirilməsi, itkidən aradan qaldırılması, ən əsası isə istehlakçıların keyfiyyətli və dayanıqlı enerji ilə təchiz edilməsi üçün yarım stansiyaların yerindən qurulması olduqca əhəmiyyətlidir. İndi e, bir az da sadə dildə desək, gəlin belə bir məsələni deyib, e, deyək ki, artan tələbat məsələsini götürək. Əvvəl Bakının kadrarı yadzdadı yəqin ki. Deyək ki, Dağüstü parkdan baxırdıq, Bakı dey, Moskvam vermağı görünürdü, aşağıda deyək ki, e, Hökumət evi görünürdü və sair və ilahi. Yəni Bakının bir klassik mənzərəsi var idi. İndi bir də baxın Bakıya. Deyək ki, alov qüllələrindən başlamış minlərlə binalar. Siz indi təsəvvür edirsiniz, bu son 10 ildə, əlaxsız son 10-15 ildə e, cənab prezidentin apardığı islahatlar, ondan sonra deyək ki, reformalar nəticəsində nə boyda inkişaf olub ölkədə. İstər iqtisadi sahədə, istər sənayədə, istər kənd təsərrüfatında, yəni bütün sahələrdə sahibkarlığın sahəsinə yaradılan şəraitə görə e, belə deyək, inkişaf bunun hansı təbiik elektrik enerjisinə dayanır. Yəni elektrik enerjisi mütləq şəkildə olmalıdır. Deyək ki, tikinti olsun hər bir sahədə hər bir yerdə elektrik enerjisi tələbat artır və artan tələbatı da təbii ki, qarşılamaq üçün bunların ötürülməsi çox əhəmilidir. Yəni yarımstansiyalar ötürülmə məsələsində çox əhəmilidir. Və eyni zamanda e, burada mən bir məsələni də xüsusi qeyd etmək istəyirəm ki, bayaq dedim investisiya müddətinin bitirməsi bu bizim yarımstansiyaların böyük əksəriyyəti Sovet dövründən qalma bir yarımstansiyalardır. Mən e, siz indi adını seçis diyək ki, Hövsən yarımstansiyası 45 il əvvəl tikilmişdir. Maşdağa yarımstansiyası 1949-cu ildə tikilmişdir bu yarımstansiya. 72 yaşı var idi yarımstansiya. Biz indi istismamda təxminən 25 ildir. Qara Su yarım stansiyasına gəldik. Bu daha düzdür. Faydalı elektrik şəbəkəyə aiddir. Ancaq Qara Su yarım stansiyası da e, sıfır yeni tikilmiş yarım stansiyadır. Yəni o da kənd təsərrüfatının ə, əsas etibarıyla daha doğrusu əqroparqların e, inkişafı üçün nəzərdə tutulmuş bir yarım stansiyadır. E, yeni tikilib. Yəni bütün sahələri üzrə bu gedir. Son deyək ki 15 ildə 10 il, 15 ildə ölkədə e, 150-dən artıq 110-35 deyək ki 221 təyinatlı üzrə yarım stansiyalar tikilib və yenidən qurulub. Və bu e, tendensiya da sürətlə davam edir və bu da təbii ki yenə yəni qeyd etdiyim kimi artımla bağlıdır və e, istismar müddəti ilə bağlıdır. Ha. Timur müəllim, e, ölkənin enerji təminatı üçün hazırda və perspektivdə hansı işlərin görülməsi planlaşdırılır? E, Hal-hazırda mən sizə qeyd edim ki, daha böyük layihələrdən e, qeyd etmək istəyirəm ki, e, bildiyiniz kimi Qobudda Yeni yarım stansiya tikilir. 330, 220, ıı, 110 kilovoltluq. Bu 330 kilovoltluq yarım stansiya deyəndə dildə belə adi bir məsələ məsəl, kimi çıxır. Amma mən qeyd etməsəm ki, Bakı şəhərinin özündə hələ 330 kilovoltluq yarım stansiya yox idi. Hı. Yəni şəhərin özündə bu yox idi. E, bu artıq tikilir. Və bundan əlavə digər bir ıı, 330 kilovoltluq yarım stansiya deyək, o artıq Bakıdan kənarda yaşmadadır. Yaşmadakı 330 kilovoltluq yarım stansiya tam yenidən qurulur. Bundan əlavə deyək ki, bizim ölkənin ən böyük yarım stansiyası olan Abşeron yarım stansiyası tam yenidən qurulur. Və bundan əlavə elektrik stansiyalarında işlər davam edir. Sürətli işlər gedir hər tərəfdə. Bakı şəhərində Götürəx, Suraxanı bir neçə də yarım stansiyaları yenidən qurulur. Ə e, hal-hazırda məsələn Şəmkin elektrik stansiyasında orada su tutlayıcı qurğunun e, belə deyək, yenidən qurulması prosesi davam edir. Sumqayıtlı işlər atıqla yanaşmaq üzrədir. Bildiyiniz kimi o dəniz suyun düşməsin nəticəsində problemlər yaranmışdı. Hal-hazırda məsələn Şimal elektrik stansiyasının Şimal 1 elektrik stansiyasında ə əsaslı belə deyək, təmir işləri aparılır. Yəni bütün sahələrdə, sadaladığım və sadalamadığım sahələrdə bütün sahələrdə işlər davam etdirilir. O ki, qaldı məsələn, deyək ki, bayaq biz qeyd etdim çörsən yarımstansiyasına. E, mən burada məsələn bir məsələni qeyd etmək istəyirəm, xüsusi qeyd etmək istəyirəm ki, Bakıdakı 110 kilovoltluq yarımstansiyaların əsas qida mənbəyi təbii ki, 220 kilovoltluq yarımstansiyalardır. Və 220 kilovoltluq yarımstansiyalar da Bakı şəhərində son üç ilə qədər 5 ədəd 220 kilovoltluq yarımstansiya mövcud idi. Həmin 5 ədəd, e, e, deyək ki, 222 kilovoltlu yarım stansiyadan dördü istismar müddətini bitirmişdi. Və son 3 ildə, siz indi bax diqqətlə baxın. Son 3 ildə e, nə oldu? Mişlük yarım stansiyası yenidən quruldu, Badamlılardakı Mişlük yarım stansiyası, Xıdalan yarım stansiyası yenidən quruldu, Hövsən yarım stansiyası yenidən quruldu və cənab prezidentin iştiraki ilə digə yarım stansiya lakin bu yarım stansiyada açılış oldu və hal-hazırda Nizami yarım stansiyası 222 kilovoltlu Nizam Yarım stansiyasında yenidən qurma işləri gedir və tamamlanmaq üzrədir. Və bu 5 yarım stansiyadan əlavə ötən il və e, sizin yadınızdadırsa, ötən il yayında Azərbaycanda, daha dəqiq desəm Bakıda, Bakıda 220 kilovoltluq böyük bir yarım stansiyasında açılış oldu və bütün bunlar artıq 220 kWlıq yarım stansiyaların sayı 6-ya çatdırıldı. Və qeyd etdim kimi 330 kWlıq qobu yarım stansiyasının yenidən tikilməsi e, və yaxud da ki e, Yaşma yarım stansiyasının yenidən qurulması bizim əsas hədəflərimiz Bakıda 330 kilovoltluq dairəvi təchizat sxeminin də yaradılması. Hansı ki Bakıda 220, 110 kilovoltluq dairəvi təchizat sxemi var və biz istəyirik 330 kilovoltla yaransın ki daha dayanıqlı və keyfiyyətli elektrik enerjisi ilə təchizatları təmin təhsil edə bilək. Temur müəllim, biz enerjinin istehsalı və ötürülməsindən danışdıq. Bəs enerjinin idarə olunması sahəsində hansı yeniliklər var? Bəli, çox sağ olun sual üçün. Mən sizə bir misal deyim ki, enerjinin istehsalı, ötürülməsi və ya idarə edilməsi, bunlar bir-birindən elə zəncirvari şəkildə elə bağlıdır ki, birində hansısa bir aqsama baş verdisə, bunu yəni mənası olmur. O mənada e, mən bir məsələni deyim burda ki, bizdə e, yeni SCADA layihəsi, bildiyiniz kimi e, həyata keçirildi. Uzaqdan idarə olunma. Bəli, məsafədən idarə olunan SCADA e, dispetser sistemi vasitəsilə və bu layihə ilkin mərhələsi bu ilin dekabr ayında artıq yekunlaşdı. İkinci mərhələ və e, Xırdalan yarımstansiyasının açılışına da yazıçdadırsa, orada cənab prezidentə də bu təqdim olundu. İkinci mərhələ isə iyul ayında, e, yəni tam bu məsələ yekunlaşacaq. Deyək ki, artıq avtomatik əvvəl deyək ki, oxunma ilə həyata keçirildisə, bundan əvvəl də var idi skada, amma indi daha çox avtomatik idarəetmə olacaq. Yəni orada tamamilə yeni bir ə standartlara uyğun bir şeydir. Bundan əlavə tezliyin tənzimlənməsi məsələsi gündəmdədir və bu istiqamətdə işlər gedir. Tezliyin tənzimlənməsi, reaktiv gücün kompensasiyası istiqamətində çox böyük işlər görülür. Rele mühafizəsi sahəsində, əks qaza avtomatikası sahəsində çox böyük işlər görülür. Məsələn, indi mən bunları deyirəm, biraz texniki cümlələrdir. Deyək ki, e əks qaza avtomatikası, məsələn, yazdasız 2018-ci ildə Mingəc şəhərində qəza baş vermişdi. Hı. Və o qəza baş verdik bütün ölkədə e, problem yarandı. Məsələn, deyək ki, əks qaza avtomatikası indi e, əks qaza avtomatikası elə bir şəkildə formalaşdırılıb ki, hər hansı bir yarımstansiya fərqi yoxdur, hətta yarım stansiyada deyək ki, bir qəza baş verəndə, bir hadisə verəndə təbii ki, müxtəlif amillərdən bağlı ola bilər, havayla bağlı ola bilər müxtəlif qəza hallarında məsələn o dəqiq əks qəza avtomatikasını üçə düşür. Bildiyiniz məsələn deyək ki evdə necə olur? E, ev deyək ki ev hansısa bir otaqda bir problem yaranarsa avtomat necə atır? Onun kimi də, yəni deyək ki o a, e, yük açılır. Yəni və digərlə üstünə atır. Yəni fasilə yaranmır. Yəni bununla başqa deyək ki reaktiv gücün kompensasiyası istiqamətində qeyd etdiyim kimi yaşma yarımstanstasiyası yerinə qurulur. Orda yeni reaktor quraşdırırıq, şuntlayıcı reaktor quraşdırırıq. O e, və eyni zamanda o belə deyək ki e, Goranboy 330 kilovoltluq Goranboy paylayıcı məntəqəsində də yenə də reaktor quraşdırır. Yəni ölkənin iki əsas düyün nöqtəsində e, reaktorlar quraşdırması təbii ki bu çox böyük hadisədir. Mhm. Temur müəllim, işdən azad olunan ərazilərdə işlər nə yerdədir? Şikaldan azad olunan ərazilərdə də çox sürətli e, işlər gedir. Mən e, bir məsələni qeyd etmək istəyirəm ki, 2 gün öncə özünüz də baxdınız, e, cənab prezidentin Hövsan yarımstansiyasının açılışında Azernecin rəhbərliyi ilə bir dialoq oldu və o dialoq hər yerə gəlmiş o məsələndə deyim ki, o dialoqa diqqətlə baxanda insan e, yəni bir, içində bir qürur hissi keçirir ki, ölkənin e, ali rəhbəri, ölkənin adət rəhbəri o enerji bütün sahələrdə olduğu kimi enerji sistemdə baş verən, həyata keçirilən bütün işlərdən xırda detallına qədər belə deyək, xəbərdardır, nəzarət edir, özü maraqlanır. Təbii ki, bu diqqət və qayğının nəticəsidir. Orda xüsusi qeyd olundu, Şuşa yarımstansiyası məsələsi. Bəli, Şuşada yarımstansiya tikilir. Artıq orada işlər başa çatıp, başa tamamlanmaqdadır Şuşa yarımstansiyası. Artıq açılışa hazırdır. Orada da qeyd olundu. Şuşaya yeni xətt çəkilib. Yenidə orada e, bildirildi ki, 75 kilometr məsafədə ən çətin e, reliefdə, dağlıq ərazidə, qarda, yəni nəzərə alsaq ki, qış fəslində düşdü. Həmin müddətdə Şuşa e, yeni xətt çəkildi. E, Şuşa 1 və Şuşa 2 xətti 112 kilovoltluq. Bunun əlavə e, işğal olmuş ərazilərin böyük hissəsini elektrik enerjisi təchiz edəcək 110 kilovoltluq Şükürbəyli yarımstansiyasında işlər də tamamlanmaq üzrədir və e, dialoq əsasında o da bildirildi. E, Kəlbəcə rayonunda yeni yarım stansiyanın tikilməsi, artıq orada yarım stansiyada fikri mrovu aşmaqdan siz təsəvvür edin ki, insanlar mrovu e, maşına keçməkdə belə əziyyət çəkirlər. Siz təsəvvür edin orada 110 kilovoltlu xətt çəkilir. Ən çətin vəziyyətdə sıldırımda artıq o e, belə deyək, mrov aşırma keçilib. Əbu e, müəmməd də qeyd elədi görüşdə ki 200 dayaqdan artıq yuzu basdırılıb. Orada da işləyir. Ümumiyyətlə 2021-ci ilin sonuna qədər ə, Qarabağdakı ə, belə də yarım stansiyaların böyük əksəriyyətinin və yəni ə, qoşulması, xəttlərin çəkilərək qoşulması işi başa çatacaq. 9 yarım stansiya hazırda tikilir ki, onların üçündə iş də tamamlanmaqdadır. O cümlədən Füzuli də də Füzuli şəhərinin özündə də yarım stansiya tikilir və işlər yekunlaşma üzrədir. Təşəkkür edirəm. Buyurun mənim. Çox sağ olun. Sağ ol. Qonağımız Azərenerjinin İctimaiyyətlə Əlaqələr şöbəsinin rəisi Teymur Abdullayev idi. Biz ölkənin enerji təminatı sahəsində yeniliklərdən və o cümlədən işğaldan azad olunmuş ərazilərdə görülən işlərdən danışırdıq görüşənədə.